Ermənistan ordusunun baş qərargahının keçmiş rəhbəri Onik Qasparyan Azərbaycanla 44 günü müharibədən əvvəl ölkə ordusunun döyüş qabiliyyətinə dair fikirlər səsləndirdiyinə görə generalları qınayan baş nazirə cavab verərək Nikol Paşinyanın yalanlarını ifşa edib. Qasparyan müharibəyə hazırlıq və hərbi əməliyyatların aparılması ilə bağlı məsələlərin ictimai müzakirəsini yol verilməz hesab edib. Onun sözlərinə görə, baş nazir təkcə silahlı qüvvələrin fəaliyyətini deyil, həm də bütün dövlət idarəetmə sisteminin fəaliyyətini təmsil etməli, müsbət və mənfi cəhətləri, habelə uğursuzluqların obyektiv və subyektiv səbəblərini qeyd etməlidir. Qasparyan qeyd edib ki, 2020-ci il iyulun 10-da Milli Təhlükəsizlik Şurasının iclasında baş nazirə 2020-24-cü illər üçün silah və hərbi texnikanın inkişafı üzrə dövlət proqramının layihəsi barədə məlumat verib. Layihə əsasən silahlı qüvvələr qarşısında qoyulan vəzifələri həll etmək üçün 8 milyard Amerika Birləşmiş Ştatları dolları lazım idi. Baş nazirə məlumat verdim ki, ümumi hava hücumundan müdafiə qruplaşmasının effektivliyi zəif qiymətləndirilir. Qarşı tərəfin idarəetmə sistemlərini effektiv şəkildə susturmaq mümkün deyil. Operativ rəhbərlik və məlumatların ötürülməsi baxımından kəşfiyyat orqanlarının imkanları zəifdir deyə Qasparyan bildirib. Pilotsuz uçuş aparatlarının sayının döyüş tapşırıqlarını yerinə yetirmək üçün kifayət etmədiyini dedim. Həmçinin, Azərbaycanın pilotsuz uçuş aparatlarına qarşı döyüşmək üçün hava hücumundan müdafiə və elektron döyüş texnikasına ehtiyac olduğunu qeyd etdim. Ordunun ehtiyacları üçün lazımi pilotsuz uçuş aparatlarının sayını açıqladım, deyə erməni general vurğulayıb. Qeyd edək ki, Nikol Paşinyan Azərbaycanla 44 günlük müharibədə məğlubiyyətə görə ordu rəhbərliyini qınayıb.